gün vətəndaş Kazım Cəbrailov baş prokurorluq qarşısında tək adamlıq aksiya keçirib. O bildirir ki, 67 yaşlı atası 3 il bundan öncə arpa əkməsi səbəbiylə 2021-ci ildə həbs edilib. Kazım Cəbrailov bələdiyyədən aldığı rəsmi sənədlərdə isə atasının belə bir fəaliyyətlə məşğul olmadığını sübuta yetirib. Lakin onun sözlərinə görə aidiyyatı qurumlara 1300-dən çox məktub ünvanlansa da məsələ ilə bağlı bir cavab ala bilməyib. Vətəndaş bu hadisənin onun ictimai fəaliyyətinə görə baş verdiyini iddia edir. O bildirir ki, şəxsində Şamaxı rayon 19 saylı yol idarəsinin müdürü Nazim İnullanın korrupsiya və rüşvət əməllərini sübuta yetirəcək 20-yə yaxın video görüntü var. Məhz bu səbəbdən atasının həbsini sifarişli həbs olaraq qiymətləndirən vətəndaşın daha ətraflı öz dilindən eşitək. Mən Cəbrailov Kazım Ağa Mikayıloğlu, baş prokurorun qarşısına gəlmə məqsədim budur ki, Şamax rayon prokuroru Müşfiq Səfər qanunsuz olaraq 67 yaşında atamı həbs etməsi, saxta ittihamlarla həbs etməsi, mən 1300-ə yaxın ərizə və teleqrama vurmuşam. Hal-hazırda ərizə və teleqramlarıma heç bir cavab verilmir. Mən bugün bura gəlməkdə cənab baş prokurorumuz Kamran Əliyevin qəbuluna düşmək və səsimi cənab prezidentimizə çatdırmaq istəyirəm. Deməli, məsələ bundan ibarətdir ki, saxta ittihamla 2020 görün nə qədər gülməli və gülünc ittihamdır. 2021-ci ilin may ayının 26-cı günü 67 yaşında atamı həbs eləyib ki, sən 2017-ci ilin, baxın ha, 2017-ci ildə arpa əkmisən. Deməli, arpa əkməkdən ötürü adam həbs eləyib ki, 2017-ci ildə sən arpa əkmişsən, 2021-ci ildə bu atamı həbs eləyib. 67 yaşında axsaqal kişini hansı ki ayağından da amputasiya olunub. Mən də bugün bura gəlməyimdə məqsəd odur ki, Müşfiq Səfərov, Şamaxı rayon prokuroru konkret olaraq bildirir ki, sənin atanı sənə görə həbs eləmişəm. Deməli, oğula görə atanı həbs eləyirlər. Oğul ictimai fəaldır, sosial şəbəkələrdə aktivdir. Aktiv olmamın da səbəbi prezidentimizin, cənab prezident İlham Əliyevin İctimai nəzarət güclü olmalıdır, ictimai nəzarət yavaş gedir, sürətli olmalıdır, çağırışına qoşularaq Şamaxı 19 saylı yol idarəsinin müdürü Nazim Eynallının korrupsiya əməllərindən, rüşvət faktlarından əlimdə 21 dənə video disk var. Təsəvvür edirsinizmi? 21 dənə görüntülü video disk var. Buna baxan yoxdur və Şamaxı rayon prokuroru hal-hazırda mənə 2 gün bundan qabaq bildirib ki, atan sənə görə həbs olunub və sənin bu sifarişi verən avtomobil yollarının sədri Salih Məmmədovdur. Nə zaman həbs olunub? Atam həbs olunub 2021-ci ilin may ayının 26-cı günü. Saxta ittihamla həbs olunub ki, baxın, güya atam 2017-ci ildə dediyim kimi arpa əkib, baxın, güya bələdiyyə mülkiyyətində atam arpa əkib, hansı ki, baxın, Şamaxı rayon Quşçu kənd bələdiyyəsinin rəsmi arayışı var. Yazır ki, Cəbrailov Ağa Mikayıl Orucoğlu Şamaxı rayon Quşçu kənd bələdiyyəsi ərazisində heç vaxt yer əkməyib və heç bir maddi ziyan vurmayıb. Amma Şamaxı rayon prokuroru Müşfiq Səfərov deyir ki, xeyr, bələdiyyə ziyan vurubsan sən, bələdiyyənin torpağını əkmişsən. Bələdiyyə deyir ki, mənim torpağımı əkməyib adam. Mənə heç bir, bəli, bu daha rəsmi arayışdır. Onların iddia etdi ki, heç bir əsas yoxdur. 67 yaşında ömrünü dövlətə, dövlətçiliyə xidmət edən adam, ayağı amputasiya olunmuş, yüksək təzyiqli, yüksək davlenisi olan adamı həbs eləyib ki, 2021-ci ilin may ayının 26-sında həbs eləyib ki, sən 2017-ci ildə Quşçu kənd bələdiyyəsinin ərazisində torpaq əkmisən, arpa əkmisən. Məhkəmə, Sumqayıt Apellyasiya Məhkəməsi də bu işə baxmadı. Saxta ittihamlarla həbs olunmuş heç bir vətəndaşa Sumqayıt Apellyasiya Məhkəməsinin işində baxılmayıb, hamısı təsdiqini tapıb. 2 hektar arpa əkdiyinə görə 4 ay sanksiya veriblər. Hansı ki adam arpa əkməyib. Bələdiyyə sizə vermişəm, rəsmi araş verir ki, bizim mülkiyyətimizdə bu adam nə taxıl əkməyib, nə də bizə maddi ziyan vurmayıb. Amma prokurorluqda kimdən qəbulu görüşü tələb eləyirsiniz? Prokurorluqda qəbulu şəxsən Kamran Əliyevdən görüş istəyirəm, çünki bizim başqa yolumuz yoxdur. Biz hansı dövlət? Mən deyirəm ki, prokuror Müşfiq Səfərov və Əliyyəddin Səfərova, ölkənin prezidenti deyir ki, ictimai nəzarət olmalıdır. Mənə Müşfiq Səfərov bildirir ki, prezident çox şey deyə bilər. Təsəvvür edirsiniz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.